İsrailin qorxunç bir planı var. Bu iki ölkəni işğal edəcək və İranla sərhədə çatacaq. Sonra nə olacaq? Xəbər verdiyimiz kimi İsrail Livanın cənubundakı Hizbullah hədəflərinə qarşı quru əməliyyatına başlayıb. Bütün bu hadisələr böyük bir münaqişə ilə bağlı iddiaları artırır. Ekspertlər növbəti münaqişə hədəfinin İraq olacağını bildirirlər, lakin İraqa müdaxilənin İsrail və İran arasında böyük münaqişəyə səbəb ola biləcəyi ilə bağlı xəbərdarlıq edirlər. Publikas xəbər verir ki, İsrail ordusu əməliyyatın məhdud ərazidə olacağına dair açıqlama versə də, ekspertlər bildirirlər ki, işğal bütün ölkəyə yayıla bilər. Livanın işğal olunacağını daha əvvəl bəyan etmiş məşhur Misirli akademik Xalik Fəhminin sözlərinə görə isə hərbi müdaxilə aylarla davam edəcək. İsrailin növbəti hədəflərinin Yəmən və İraq olacağı iddia edən Fəhmi sensasiyon açıqlamalar da verib. İsrail hökuməti daha əvvəl yaxın şərqdən şərqdə böyük müharibəyə başlamaq niyyətində olmadığını bildirib, lakin Misirdən Yəmənə, Suriyadan İrana qədər hücum edən bir ölkənin harada dayanacağını anlamaq üçün müdafiə konsepsiyalarına baxmaq lazımdır. Bu konsepsiyada növbəti ölkə Livandır. İsrail 11 sentyabr hücumlarından sonra Amerikanın tutduğu mövqeyə bənzər addımlar atmaqdadır. Buna görə də İsrail ən azı 2 ay davam edən Hizbullah əməliyyatları və ölkənin cənubunu işğal etdikdən sonra Yəməndə strateji hərbi əməliyyatlar həyata keçirəcək. İsrail bununla da dayanmayacaq və İraqda İranın dəstəklədiyi yerləri də havadan hədəfə alacaq. Təxminən 8 ay davam edəcək bu müddət ərzində İranda kəşfiyyat fəaliyyətlərinin davam edəcəyi isə aydındır. Akademik qeyd edib ki, İsrail beynəlxalq siyasətdə çıxılmaz vəziyyətə və sərt reaksiyalara və sərt sanksiyalara doğru gedir. Bir çox ölkələr, o cümlədən də Avropa ölkələri İsrailə qarşı sanksiyalara qərar verəcəklər. İsrail hökumətinin ifadə etdiyi məhdud müdaxilə anlayışının artıq nəzarətdən çıxmış böyük münaqişə mühitində heç bir qarşılığı yoxdur. Həmasla müqayisədə xeyli güclü mövqedə olan Hizbullahla mübarizəni nə məhdud ərazidə, nə də qısa zamanda aparmaq olar. İsrail bunun fərqindədir və buna görə də cənubdakı işğal cəhdinin ardınca şimaldakı şəhərlər də bombalanır.